sürücü məsuliyyətsizliyinin gətirdiyi bəlalardan kifayət qədər söz açmışıq. Ancaq görünən odur ki, nəticə çıxarmayanlar, başqasının həyatını heçə sayanlar hələ də var. Sumqayıt şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşları belə sürücülərdən birini saxlayıblar. Onun sərxoş vəziyyətdə mikroavtobus idarə etdiyi məlum olub. Bakı-Sumqayıt marşrutu ilə hərəkət edən mikroavtobus Dövlət Yol Polisi əməkdaşları tərəfindən sürət həddini aşdığına görə saxlanılıb. Məlum olub ki, içərisində 11 sərnişin olan nəqliyyat vasitəsinin sürücüsü 41 yaşlı Rövşən Əliyev spirtli içki qəbul edib. Hal-hazırda da içkilidir, spirtini yenisiniz. Sürücü müvafiq qayda pozuntusuna görə tərəfimizdən saxlanıldı. Sənədlər yoxlama zamanı kəskin alkoqonliyi vurduğu üçün həkim müayinəsində dəvət olundu. Həkim müayinəsindən keçdikdən görə normadan artıq içki qəbul edib, avtomaşını idarə edilmiş. Rövşən Əliyev 2-3 şişə pivə içdiyini boynuna alsa da sərxoş olmadığını iddia edib. 2 bakal pivə ilə nə olur, nə olur, çox olur bə ya. Sürücü, məlumunuz olsun ki... Mən axşam 2 butulka pivə içmişim. Məlumunuz olsun ki, axşam vaxtı 2 butulka, 2 bakal və yaxud da pivə içən səhər bu vaxtda spirtin tərkibi qalmır. Sərxoş vəziyyətdə sərnişin daşıma ilə məşğul olan sürücüyə qarşı qanunun tələblərinə uyğun müvafiq tədbirlər görüləcək. Xatırladaq ki, mart ayında eyni marşrutla hərəkət edən Ford Transit markalı mikroavtobus sürücüsünün sürət həddini aşması və ötmə əməliyyatını düzgün həyata keçirməməsi nəticəsində 6 tələbə dünyasını dəyişmişdi.